Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycan Müdafiə Nazirliyi Ermənistanın hərbi siyasi rəhbərliyinə xəbərdarlıq edib. Biqaz xəbər verir ki, bu barədə Nazirliyin Ermənistanın bölgədə vəziyyəti gərginləşdirilməsi ilə bağlı yaydığı məlumatda bildirilib. Yaranmış gərginliyə və onun fəsadlarına görə bütün məsuliyyət Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür. Müdafiə Nazirliyindən qeyd olunub. Qeyd edək ki, bu gün səhər saatlarından başlayaraq Ermənistan Silahlı Qüvvələrinin Pasarkeçər rayonunun Zod yaşayış məntəqəsi istiqamətində yerləşən bölmələri, Azərbaycan ordusunun Kəlbəcər istiqamətində yerləşən mövqelərini, müxtəlif çaplı atıcı silahlar, mina atanlar, artilleriya qurğuları və zərbə pualarından atəşə tutub. Nəticədə Azərbaycan ordusunun 3 hərbi qulluqçusu yaralanıb.